Araz çay üzərində inşa edilən Xudafərin və Qız Qalası hidroqovşaqları yaxın vaxtda istifadəyə veriləcək. Bu barədə Tehranda Energetika Naziri Pərviz Şahbazovla İranlı həmkarı Əli Əkbər Mehrabiyani arasında keçirilən görüşdə məlumat verilib. Qeyd edilib ki, hidroqovşaqlar üzrə işlər tamamlanma mərhələsindədir. Çay üzərində elektrik stansiyalarının inşası prosesinin sürətləndirilməsi barədə razılıq əldə olunub. Tarixi Xudafərin körpülərinin bərpası, qorunması və saxlanması üzrə İran tərəfi ilə birgə tədbirlərlə bağlı məsələlər də müzakirə edilib.